Başladık. Ha, kitabça ekstra 2'den səhvlərə baxaq. Sınaq nömrə 1. Ha, buradan kimin səhv vardı? 1'den 4. Ha, yaxşı. Kimin nə səhvləri varsa xahiş edirəm ki yazsın. 1'den 4. Dördüncü sual başlıyor. Ne soruşur? Sual cümlesini bizden soruşur. Birinci, neye sual verdiğinizi en önemli kayda nedir? Neye sual verdiğinizi tapasınız. Burada ve neyin sualdır? Zaman zərfinin sualdır. Zərfliyə necə sual verir? Kömək için müftədə sonra əsas ve quruşundan istifadə ederek sual vermək lazımdır. İndi baxın görün kömək için müftədə əsas ve harada var? Birinci de var, bir de harada var? Dörtte var. İkinci ve üçüncü varlıkta, yani burada arada kömək fiil yoxdur. Dört, üçte de yoxdur. Ama bir ile dörtte doğru. Bak, kömək sonra müptada, sonra əsas fiil. Eyni zamanda dörtte de kömək müptada, əsas fiil quruşuna nedir? Əməl olunub. Cevap bir ve dört. Sonra növbəti. Birinci sınavda başka kimi sual var? Yaxşı. 13. Tamam. 13. Bak. Tamam. Burada birincisi haven't to deyilen bir birleşmemiz yoktu. Herhalde A variantından silerek haven't olmasın. Ne olurdu? Don't have to olurdu. Bu ciddi. Sonra will be able to olar. Sonra növbəti mesela can modal faildi. Bacarmaq deməkdir. Equivalent olarak be able to'dan istifadə olunur ki. Mesela indiki zamanda bu am is are able to'dur. Keçmiş zamanda bu nədir? Was very good. Bəs gələcək zamanda nədir? Shall will be able to do. Yəni bax qayda olar belədir. Dəqiqə. Orada nə arada itib? Bir dənə fikir versin. Onda burada won't be able to. Nə yoxdur burada? Be yoxdur. Yaxşı mı? Yani arada ne yazılmalıydı orada? Be yazılmalıydı. Won't be able to olardı. Won't da will not'un kısa formasıdır bu arada. Yani ki onu da bilirsiniz. Bunu da sildim. Sonra Y variantında don't need'i ben buraya yazsam. Don't need. Götür buraya yazsam. You don't need to go olardı. Orada iki esas fiil arasında ne iş denirdi? To iş denirdi. You don't need to go olardı. Bu da getirdim. Qaldı nə variantı? B ilə C variantı. Və burada isə artıq tərcüməyə baxmaq lazımdır. Deyir ki, sən indi gedə bilərsən, lakin sən orada istədiyin qədər qalmamalısın. Belə bir cümlə qurmalıyıq. Birincisi, səhv variantdan başlasaq. Məsələn, səhv olan variant C variantıdır ki, deyirəm, sənin getməyə və indiyə ehtiyac yoxdur, lakin sən orada istədiyin qədər qalmalısan. Məntiqsiz çıxır axı. İndi qonaq gəlibsən, gəlib kimsə. Deyirəm ki, sənin indi getməyə ehtiyac yoxdur. Lakin sən orada you must stay deyə as long as you wish. Orada istədiyin qədər qalmalısan. Getməyə ehtiyac yoxdur. Lakin sən orada istədiyin qədər qalmalısan. Adam getməmiş orada necə qala bilər ki? Burada Z nədir? Orada demək. Gəlsin, gərək getsin ki qalsın da. Yəni getməmiş qala bilməz. Ona görə C variantı məntiqsizdir. Nəyi götürəcəm? B-ni götürəcəm ki, you may go now. Sən indi gedə bilərsən. Lakin you mustn't stay. Lakin sən qalmamalısan orada istədiyin qədər. Tutaq ki, partiyə gedə bilərsən. Deyəm, sən indi gedə bilərsən. Lakin orada istədiyin qədər qalmamalısan. Cavab olacaq B. Yaxşı. Sonra 15 var bir də. Tamam. 15-dən. Hər halda bunu bilirik ki, S-dən sonra isim işlənməz. Ve S'in işlenme yerlerinden biri neydi? Sual sözlerinden S işledi. Mesela who is daha kim? What is daha ne? Where is daha hara? Vesaire. Ama V'ye mor zat işletmirdi. Ne işledi? S işledi. Mor varyanttan silin geçsin. Buradan yazacağımız, birinci de yazacağımız şey neydi? Where is? De, daha harada qatar dayanır. Burada o da cevap verir ki, it stops two more stations. O daha iki stansiyada dayanır ve daha heç bir yerde dayanmır. Yani burada da fikir verirse variantla işlemiş olsaydınız, en az eden sonra tek isim işlenir. Bu variant məntiqsizdir. Sonra bir de no veya az demezsiniz. Bu da yanlıştır. Çünkü
Bazı tek başına işlenmez. Böyle bir kayda demiş diye yazılı düşerse. Everyday, node'u bir de az. Bunlardan sonra mutlak ne işlenmeldi? İsim işlenmeldi. Yani ben az buraya götürüp yazmam. Bütün borçlar yazsam gerek özgün sonra isim gelsin. Bu variantta gitti. Doğru cevabı ne variant kalır? C variantı kalır ki. It stop two more stations. O daha iki istansiyada dayanır ve nowhere başka hiç yerde dayanmış. Töremelerden sonra es işlenir. Hemen kaydan tetkiler. Üçüncü boş. Böyle. Sonra nöbeti. 21 ha. Tamam. 21. Var 21'e kadar sual. Tamam. 21'e bakalım. Cümlemiz inkardır. Deyir ki, Jane hoşlanmır çizgi filmlere bakmağı hoşlanmır. Cümle inkardır. Birinci variantlara baksaq. Bir zamana birinci dikkat edə bilək istəyirsiniz. Bak burada doesn't hansı indiki zamandır. Avtomatik did olan variantları bak buradan silirəm. 2 dördüncü variant getdi. Zamana göre silirəm de 2 ile 4'ü. Qaldı 3 tane variantımız. 3 var 3 dönemli doğrudur. Deyir ki, Jane çizgi filme bakmağı hoşlanmır. Sara doesn't ise Sara da hoşlanmır. Nor da Sara, elə Sara da hoşlanmış. Ama Batolanda ise əksi olurdu. Lakin Sara'nın kardeşleri hoşlanır. Jane hoşlanmır, lakin Sara'nın kardeşleri hoşlanır. Cevap 1-3-5. Yani Bat'a göre orada təsdiq götürür. Sonra 23 var. Şu an despair, ümitsizlik, çaresizlik demektir. George is in despair. George de çaresizlik içindedir. Yani ümitsizlik içindedir. Çünkü yakın bir pis bir şey baş verip ki ümitsizlik içinde olsun. Çünkü he hasn't passed his driving test. Çünkü o sürücülük imtihanından keçmiyor. Keçmeyi bayağı olabilir. He has got a well paid job. O yaxşı maaşlı iş elde edib. Yok bu olmaz. His project has been rejected. Onun layihəsi reddedilib. Yani layihəsini reddedilirlər, imtina edilirlər. Yani bu ola bilər, mənfi bir şeydir. He has found his lost phone. O itmiş telefonunu tapıb. İtmiş telefonu tapıbsa niye ümitsizlik içinde olsun ki? Əksinə sevinir. Cavab nədir? Bir nədir? Yox. Tam növbəti sual baxaq. Sınav birdə başka bir sual var. Sınav birdə. Tamam, yoxdursa keçək sınav 2'ye. Tamam. Sınav 2'den de suallar. Altı. Bir de gözlüyorum. Tamam. Altıya kadar yoksa altıncı suala bakalım. Japan is a country. Japonya deyik bir ölkədir. Haradakı sən görə bilərsən köhnə adətlərin necə qorunduğunu. Yəni burada country-dən tuta bilərsən ki country-ya, group, who deməzsən, ölkə nə ki də deməzsən, which deyə bilərsən, olsa gərək söz onu olsun, amma söz onu yoxdur burada. Ölkə nə zaman, ölkə niyə nə zaman deyəsən ki, where deyərsən də birbaşa. Deyir ki, Japonya bir ölkədir və ya harada ki sən görə bilərsən, nəyi görə bilərsən bu? Köhnə adətlərin hal, necə preserve qorunduğunu görə bilərsən. Cavab nədir? C variantı. Sonra növbəti 6, 7, 9 var. Tamam, 9'a baxaq. Konstant daimi demektir sinonim soruşumuzda. Konstant daimi. Daimi. Diğer sözler popular, meşhur, capable, bacarıqlı, clever, ağıllı, attentive, dikkatli. Permanent da daimi demektir. Permanent daimi demektir. Sinonim yani. Sonra 9, 7, 10 var. 10'a bakalım. Hesitate tereddüt etmek demektir. Deyip başlangıçta he hesitated. O tereddüt etti ya. Lakin, but we insist on his telling the truth. Lakin biz onun həqiqəti deməsi barəsində onu ona israr elədik. Başım tərəddüd etmək deməkdir, hesitate.
Antonim soruşur bizden. Onda emin ol vaxt demek olardı. Antonim vosçur. Emin ol vosçur. Was in two minds iki fikir arasında kalmak. Onda bu şey olacak. Sinonim olardı. Glad şad olmak. Dəxilsizliği. Surprise təəccüblənmək. Bu da dəxilsizliği. Offend incitməkdi. Was offended incimək deməkdi. İncimək dəxilsizliği. Başım tərəddüd etmək. Emin olmak. Cevab olacak B variant. Antonim soruşur. Sonra 12 var. 12'ye bakar. 12 sonra 13'e bakar. 12. 12'de deyir ki bizim her birimizin her birimiz must take care of our planet Earth. Biz her birimiz yer planetimizin qayğısına qalmalıyıq. Çünki Ada deyir ki, there is no relation, deyir, əlaqə yoxdur, təbiyyətlə insanlar arasında əlaqə yoxdur. Məntiqsiz cümlədir. S-də deyir ki, industry saniye doesn't destroy nature, saniye deyir, təbiyyəti dağıtmır, bu da dəxilsizdir. D-də deyir ki, ecological problems, ekoloji problemlər are not important, vacib deyil, bu da məntiqsizdir. Y-də deyir ki, çirklənmiş hava, torpaq, su, harmless, zərərsizdir. Lesssiz demək, zərərsizdir. Amma zərərlidir olardı. Da yanlışdır. Doğru cavab nədir? B. We have only one Earth for those. De, bizim yalnızca bir dənə yer planetimiz var. Only one Earth. Yalnız bir dənə yer planetimiz var. For those. Onlar üçün. Kimlər ki onu sevirlər və kimlər ki onu sevmirlər. Yəni, onu sevənlər və sevməyənlər üçün yeganə bir planetimiz var. Yer planetimiz var. Ona göre de bizim her birimiz onun qayğısında kalmalı. Cevab olacak B. Sonra növbət getdi. Sonra 13 var. 13. Bayağı ki sualı oxşuyur bu da. To be able to olur. Aren't able to. Burada mesela A variantı able'ın to'su yoxdur. Bu yanlışdır. Sonra will be able to olur. Burada be yoxdur. Sonra haven't to deyilən bir şeyimiz yoxdur. Don't have to olur. Bu da yetdi. Ya B'di ya da yedi. Bu da bayağı ki sual tipinde bir şeydir. Yeni yazsaq məntiqsiz alınacaq ki you needn't swim. Sənin üzüməyə ehtiyacı yoxdur. Lakin sən qalmalısan suda uzun müddət. Nə dəxil var? Sən üzüməyə ehtiyacı yoxdur. Sən lakin suda uzun müddət qalmalısın. Məntiqsiz cümlədir. Ama burada B'ni yazın. You may swim. Sən üzə bilərsən. Lakin, but you mustn't be in water for a long time. Lakin sən suda uzun müddət qalmamalısın. Sən üzə bilərsən, may. Üzə bilərsən, may swim. But you mustn't be in the water. Lakin sən suda uzun müddət qalmamalısın. Doğru cavab ben. Benim axı needn't heç bir halda düz olmurdu yani o forma. Elə bir şey kim deyib? Needn't kim olmaz. Yox, elə bir şey olmaz. Needn't düz olur. Needn't özündən sonra fail gələndə düz olur ancaq. Need'dən sonra əgər verb 1 gəlirsə, problem yoxdur. Needn't deyə bilirsən. Sən burada da nə deyiblər? Needn't swim. Üzməyə ehtiyac yoxdur. Bu düzdür. Qalan bütün hallarda səhvdir. Yəni need'dən sonra birbaşa fail gəlirsə, yani onu sual mənkəri özü ilə düzələdə bilərsən. Amma qalan bütün hallarda səhvdir. Yalnızca bu halda doğrudur, yaxşı mı? Aha, tamam. Sonra növbətim. Bunu bağladıq. Neçənci idi? 13. 14 var. 14-də baxaq. 14. Hə. Elotdan sonra isim işlənməz. Hər halda bunu bilirik də. Elotovdan sonra isim gələr. Yəni burada Elot Noves yox, Elotov Noves olur. Sonra hər halda bu qayda da yadınızda düşər ki, S-dən sonra demişdik ki, nə işlənməz? İsim işlənməz. S-dən sonra isim nədir? İşlənməz. Bunları sildim. Sonra such many such much deyə bir şey yox idi. Nə var idi? So many so much var idi. Onda dördüncü variant səhvdir. Qaldı nə? Bir nə? Üçüncü variant. Some other novels, başka bir neçə roman. Bir de all the novels, bütün romanlar. Neyse, qaranlıq sual varsa verin.
soru. 21'e kadar var soru. Yaxşı, yoxsa 21'e baxıram. 21. Accident was happen a few days ago. Bu cümlə səhvdir. Niyə görə səhvdir? Çünki happen feili, baş vermə feili məcnurda işlənməyən feillərdən biridir. Yaxşı mı? Happen məcnurda işlənməz. O zaman bu variantı nədir? Sildim getdi. Bu ola bilməz. Sonra B variantı gəldi. Our tuition center located near the metro station. Bizim təhsil mərkəzi metro stansiyasının yanında yerləşdirir. Yerləşdirir, yox, yerləşir olardı. Yəni, belə baxın ki, deyək də, üzrümü də yazım. Ha. Locate nə deyir? Yerləşdirmək. Baxın, yerləşdirmək. Yerləşdirmək. Yəni, bizim təhsil mərkəzi metro stansiyasının yanında yerləşdirir. Və nəyi yerləşdirir? Məntiqsiz çıxır da. Amma be located, to be located, yerləşmək mənasında işlənir. Yerləşmək. Hə, onda əslində burada nə olsaydı düz olardı? Is located. Is located. Və ya to be situated, to be located yadda saxlayın ki, yerləşmək deməkdir. Silim mən. To be located, bir də onun əvəzinə to be situated də yaza bilərsiniz burada. To be situated. Bunlar nə deməkdir? Yerləşmək deməkdir. Yəni burada is located yox. Hə, located yox, is located olardı. Yerləşir. Metro stansiyasının yanında yerləşir. Belə olsaydı düz olardı. Yəni, bu da yetdi. Sonra üçüncü variant yadır. Cost dəyər olmaq feili məcnun növdə işlənməyən feillərdən biridir. Yəni dəyər olmaq feili məcnun növdə işlətməz. Bu da yetdi. Bu arada bu happened, cost, bunları demişmişdik, demişdik. Yazı düşərsən. Passive voice keçərkən siyahı demişdim. Elə xüsusi o siyahdakı feilləri öyrənin. Bu siyahı idi. Və bu siyahıda bəzi feillər sadalanmışdım ki, onların məhsulları da işlənmirdi. Onlardan biri bu, məsələn, cost feili. Görürsünüz, qeyd eləmişəm də var. Dəyər olma feili məhsulları da işlənmir. Və ya happen baş vermək feilidir. Take place-dir, baş verməkdir, okədir. Bunlar hamısı baş vermək deməkdir. Bunlar məhsulları da nədə işlənmir. Və bu siyahını öyrənim. Yaxşı mı? Mütləq çəkdə öyrənim. Sonra növbəti dördüncü suala baxdı. Dördüncü cümləyə baxdı. Track weighs 10 tons. Yük maşını 10 ton çəkisi var. Burada problem yoxdur. Və elə bir feildir ki, həm təsiri, həm də təsiz feil kimi işlənə bilir. Belə təsiri, təsiz deyəndə bir var çəkisi olmaq, bir də var çəkmək deməkdir. Həm çəkisi olmaq, həm də çəkmək mənasında işlənir. Çəkisi olmaq, həm də çəkmək anlamında işlənir. Burada deyək ki, yük maşını 10 ton çəkisi var. Problemsizdir o zaman, doğrudur. Sonra 5-ci gəldikdə isə, he was born into a wealthy family. O zəngin bir ailəyə doğulub, ailədə doğulub, fərq görməz. Bu doğru fikirdir. Yəni, to be born hər halda ham verir ki, yəni to be born ilə işləyən ki, doğulma feil. Məsələn, I was born demirsiniz, o da he was born deyirəm də, problemsizdir. Yəni, 4-5 doğrudur. Və 6-cı yazı adi bir cümlədir. Demən, baked a cake. Kişi tort bişirdi. Bişirdi, bişirdi. Adi sıradan bir cümlədir. 4-5, 6-cı cavablar doğrudur. Yəni, doğru cavab 4-dür, 5-dir, bir də 6. Yaxşı, növbəti arada deyəsə 19 varmış. Orada da 18 də varmış. 18, 19. 18. Mətnə əsasən doğru fikri də seçin. Critics, yəni tənqidçilər deməkdir. Tənqidçilər kəşf ediblər. Araşdırırlar, tədqiq edirlər, kosmosu problemləri həll etmək üçün. Tənqidçi, məntiqsiz cümlədir ki, tənqidçilər kosmosu tədqiq edirlər, problemləri həll etmək üçün. Tənqidçi kosmosu tədqiq eləməz, tənqidçi nəyəsə bir fikir bilirlər, tədqiq edən alimlər ola bilər. Kosmosu kim tədqiq edə bilər? Alimə, scientist ola bilər. Tənqidçi kosmosu niyə tədqiqat aparsın ki? Yaxşı mı? Bu variant səhvdir. Sonra B variantına gəldikdə isəm, ola bilər, B qalsın.
şeye baxaq, yəni there is no need, de ehtiyac yoxdur, incorporation əlaqəyə ehtiyac yoxdur millətlər arasında problemləri həll etmək üçün. Ehtiyac yoxdur, yox, ehtiyac vardır olardı. Bu səhv deyil. Bu səhv deyil. Deyə də gəldikdə isə, dedə deyir ki, money put into health education programs is not necessary. Deyir ki, təhsil proqramları və səhiyyə pulu qoymaq is not necessary, vacib deyil. Vacib deyil, yox, vacibdir olardı. Bu da səhv deyil. Yəni, Y variantı var bu tərəfdə, onu da baxalım. Critics says that, deyir ki, tənqidçilər deyirlər ki, more money, çox pul xərclənməlidir. Kosmik araşdırmaya, yox, kosmik araşdırmaya çox pul xərclənməlidir, yox, xərclənməməlidir deyirlər, olmalıdır. Doğru cavab elə B-dir ki, deyir ki, it is arguable, deyir ki, bu mübahisə ediləndir, whether to spend much money on space research or social problems. Deyir ki, pulu, yəni pulun çoxunu kosmik tədqiqata, yoxsa sosial problemlərə xərclənmək de mübahisəlidir, mübahisəlidir. Bu fikir var orada, yəni de, yuxarıda mətnə görə oxuyubsansa, hətta deyib, we need a balance, bizə balans lazımdır ki, nə qədər pulu xərcləyək kosmik tədqiqata, nə qədər pulu da xərcləyək problemlərin həllinə yerdə. Yəni ondan danış. Mübahisəlidir mi? Bəli, mübahisəlidir. Sonra növbəti 19-da var. Nuansı, cavabı yoxdur. Orada pulun miqdarı yoxdur. Fikir versin. Tam maksimali. Deyin, nə qədər pul tələb olunur yerdəki problemlərin həlli üçün. Yerdəki problemlərin həlli üçün nə qədər pul tələb olur. Şurası miqdar orada qeyd olunmuyor. Mətində heç bir miqdar yazılmayıb. Deyir ki, nə qədər pul lazımdır? Is spent on solving problems here on Earth. Yer planeti problemlərin həllini nə qədər pul xərclənmək deyir, amma burada yəni şey yazmır. Yəni pulun miqdarını nədə yazmır. Yaxşı. İkinci sınavda başqa kimi sual var? 23, 24 və s. 25 varsa deyin. 21-ə baxdım mən. Var ikinci sınavda səhviniz. 23 var, ha? Tamam. 23 vacib bir qaydadır. I was waiting for the bus. Mən avtobusu gözləyərkən it began to rain. Yağış yağmağa başladı. Burada nə yazarım? When yazarım. Avtobusu gözləyərkən. While arkənərkən mənasında işlənir. Gözləyərkən. Bir də as. Bu da arkənərkən mənasında işlənir. When, while, as. Burada bir şey deyim. Qeyd edəyək. When bərabər deyim. When bərabərdir while-a, o da bərabərdir as-ə. Mənası nə deməkdir? Arkən, ərkən. Yəni, üçü də bir-birini davam edici zamanda əvəz edə bilərlər. Sonra, as həmçinin nəyə bərabərdir? Because-a bərabərdir. Mənası nədir? Çünki görə deməkdir. Bir də like, like-ın kimi mənası var, ha? Və kimi-kimi işləmiş. Yəni, təkcə as şey deyildir, çünki görə deyil. Orada as when, while-ə bərabərdir, arkən-ərkən məsələ işləndir. Mən avtobus gözləyərkən yağış yağmağa başladım. Sonra 23-dən başqa. Deyin yaz, başqa. Tamam, yoxdursa onda o bir sınağa keçirəm. Üçüncü. Tamam. Sınaq 3. Kimi səhvlər var burada? 10-cu. Tamam, ona qədər səhv. Sınaq 3-də ona qədər səhviniz. 8. Tamam. 8-ə qədər yoxsa 8-ə baxıram. Sınav 3-də 8. Tamam. Bu məntiqi cəhətdən doğru sonluğu deyil tapın. Cümləmizi oxuyaq. If you want to speak English well, əgər ingiliscə yaxşı danışmaq istəyirsinizsə,
mustn't, siz etmemelisiniz. Ne etmemelisiniz? Practice etmemelisiniz. Səhv. Niyə practice etmemeliyim ki? Yaxşı danışmaq istəyirəmsə, practice etmemelisiniz. Yox. Mustn't learn, öyrənməməlisiniz. Yox. Mustn't be eager, istəkli olmamalısınız. Yox. Mustn't read, ingilis kitablarını oxumamalısınız. Yox. Nə ola bilər? Mustn't stop, dayandırmamalısınız. Improving it, onu inkişaf etdirməyi dayandırmamalısınız. Cavab olar C variantı. Əgər ingiliscə yaxşı danışmaq istəyirsinizsə, you mustn't, siz nə etməməlisiniz? Onu improve, inkişaf etdirməyi stop, dayandırmamalısınız. Amma qalanları məntiqsizdir. Practice etməməlisiniz, öyrənməməlisiniz, istəkli olmamalısınız, oxumamalısınız. Bunlar məntiqsizdir. Yaxşı, sonra növbət 10-cu sualdır, ha? Mübtədənin sualı da burada. Many guests, çoxlu qonaq gəldi, təbrik etmək üçün mənə ad günümdə. Yine many sual verirsen, neçə qonaq gəldi deyirsən, many yerine bir how many yaz, olduğu kimi köçürcən. How many yaz, olduğu kimi köçür, olduğu kimi köçür. Hansı variantı? Y variantı. Olduğu kimi köçürəcəksiniz. Eynisi Y variantıdır. Çünkü mübtədəyə sual verirsen. Sonra növbəti. Sınav 3-də 10. Ona baktı. Sonra növbəti. Səhvlərə baxırıq. Əgər vaxt qalsa işləyərik. Yaxşı, növbəti sual verir. Altı. Sınav 3-də 6-dır da bu, ha? Bəli, sınav 3-də 6. 6-23. Tamam, 6-ya da baxaq. 6-cı. Deyir ki, çox insan pass by yanından keçmək deməkdir. Burada by bir neçə mənada işlənəcək. Burada by yanından mənası verəcək. Pass by. Deyir ki, çox insan passed by a small picture, balaca şəkilin yanından keçdi. Painted, boyanmış. Kim tərəfindən? A young artist. Gənc rəssam tərəfindən. By a young artist. Buradakı by tərəfindən olacaq, buradakı by yanından olacaq. Passed by a small picture, balaca şəkilin yanından keçdi. Painted, boyanmış. By a young artist, gənc rəssam tərəfindən. Without stopping to look at it, ona dayanıb ona baxmadan, dayanıb ona baxmadan, look at de nədir, baxmaq deməkdir. Dayanıb ona baxmadan yanından çıxıb, keçib getdi. Bu da hansı variantda var? Sonra. Bəli. Sonra, demək 6, sonra 23 var. Sınav 3-də 23. Tamam. Hə, bu layihə feyirləridir ki, bunları hər halda unutmayıbsınız. Birinci də bir nəmiş şey deyim, qısa yazıq. Lay nə deməkdir? Bir yalan danışmaq, düzdür mü? Yalan danışmaq. Sonra növbəti lay nə deməkdir? Uzanmaq. Növbəti lay nə deməkdir? Uzatmaq. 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 İndi burada lazy table nə mənada verəcək? Stolu uzatmaq. Stolu uzatmaq, süfrə açmaq anlamında işlənir. Yəni, doğrudur mu? Doğrudur. Stolu uzatmaq. Olar mı? Olar. Birinci doğru. Lay in bed nə deməkdir? Yatağın içində uzanmaq. Lay nə deməkdir? Uzanmaq mənası var mı? Var, ha. Yatağın içində uzanmaq. Deyərəm mi? Deyərəm. Sonra rise, raise feyillərinə gəldikdə isə, yəni ki, bunu bilir ki, rise qalxmaqdır. Raise nə deməkdir? Qaldırmaq. Qaldırmaq.
Qalxmaq kimi nəyi sualına cavab vermir, özünə sonra tamamda işlənməz. Amma raise nədir? Qaldırmaq nədir? Özünə sonra kimi nəyi sualına cavab verici, özünə sonra nə yazsam orada tamamlıq nədir? İşlədə can yaxşı mı? Belə, indi rise a curtain. Qalxmaq pərdə yoxsa qaldırmaq pərdə olardı burada. Qaldırma olardı. Yəni rise a curtain yox, raise a curtain olsaydı. Variant doğru. Raise a curtain. Pərdəni qaldırmaq. Belə olsaydı düz olardı. Ama onda dördüncü variant doğrudur mu? Doğrudur. Raise a problem. Problemi kaldırmak. Mesela problemi ses vermeye kaldırmak, müzakereye kaldırmak vesaire diyebiliriz. Şimdi geldi 4, 5 ile 6'ya baksa. Mistake do ile işlenir, make ile işlenir. Make a mistake olur. Make a mistake. Ne demek make a mistake? Səhv etmek demek. ING ile olanlar ise ne ile işlenir? Do ile işlenir. Do shopping olarak. Yaxşı mı? Burada ne işlenir? Do shopping. Do shopping. Belə. Make a mistake, do shopping. Belə. Bu da bitti. Sonra növbəti. Sınav 4. Sınav 4'e de baxaq. Sınav 4'te kimi səhv var? 3 ve 21. 3, 21. 3, 8, 21. Tamam, üçüncüye bakalım. Sınav 4'te 3. Ha, burada birinci növbədə asıqdan sonra nə işlətmirik? Z bağlayıcısı işlətmirik, doğru mu? A variantı, eyni zamanda C variantı nədir? Yanlışdır. Qaldı 3 tane variantımız. Ve burada dikkat edersen ask hansı zamandadır? Keçmiş zamandadır. Keçmiş. O zaman sağ tarafta hansı zamanda işlenir? O da keçmişdə işlenir. O da have yox burada had olardı. Have yox had olardı. Doğru cevabında nədir? D variantı. Bu belə. Sonra 8 var. 8'e bakalım. Deyir ki, hansı söz digərlərindən getmir. Digərlərindən uyğun gəlmir. Ada earrings sırğa deməkdir. Necklace boyunbağı deməkdir. Bracelet bilərzik deməkdir. Ring də üzük deməkdir. Bunlar bəzək əşyalarıdır. Collar isə boyunluq deməkdir. Boyunluq. Varətnik deyirlər, boyunluq. Bir də xalta deməkdir. İtin boynuna taxılan xalta. Bir də məktəblər taxılları ağ varətnik zad xalta. O anlamda işlənir. Yəni uyğunsuz variant hansıdır? Bu da C variantı. Collar. Sonra növbəti 10 var. 10'da belədir. Qaydamız var ki, nədir? Apologize to somebody for something işlənir. Kiməsə nəyəsə görə üzrxahlıq etmək. Kiməsə nəyəsə görə üzrxahlıq etmək. Apologize to somebody for something işlənir. Onda burada nə işlədərdim? I think we should apologize to him. Mən düşünürəm ki, gərək biz ona üzrxahlıq edək. Yəni ondan üzr istəyək. Burada ikinci də deyir ki, People have always been very kind to me. İnsanlar həmişə mənə qarşı, to me, mənə qarşı nədir? Mehriban olublar, mənə qarşı. Sonra növbəti. 15 var. 12 də var ha. Tam 12. 12, sonra 15. On içinde de ki, I want to know, ben bilmek istiyorum. What your new friends is like? Bilmek istiyorum ki, senin dostun is like karakterize necedir? Is like karakterize necedir demek. Bunu herhalde ya evveler demiştim, olsun unutabilirsin. Take like ne demekti? Hoşlamaktı. To be like ne demekti? Karakterize benzemekti. Karakterize benzemek. Look like ne demekti? Görünüşse benzemek. Görünüşse benzemek.
Yani demek look like görünüştü, look'tan tutabilirsin. Be like yani to be like yani am is are like, was like, were like. Karakterize benzemeydi. Take to like ne demekti? Hoşlanmak demek. Ne fikir verirsen onda buradaki ne de? Is like dedi ha. Is like. Onda ne de? Karakter soruşur. Önce karakter hansı var ya da var. Overweight çöçtür. Tol hündürdü. Karakterdi. B'ye bakma ya da desen B'ye cevap. Everyone, herkes düşünür onun barisi düşünür ki ne kimi düşünür? As an easy going person. Yola gedən insan olduğunu düşünür. Herkes onun yola gedən insan olduğunu düşünür. Belə cavab elə C-dir. Diğer variantı look like görünüş demek görünüşçe benzemeydi. Bizden onu soruşmuş. Like hoşluyor, communicate. Ünsiyet kurmağı hoşluyor yeni insanlarla. Bu hoşladığı şeydi, yani hobbisiydi, yani karakteri değil. Take off'da o da görünüşe benzeme. Aslında bu sefti, itiraf edeyim. Yani bu sefti. Take off'da iki tür işlenir. Hem görünüşte hem de karakterize işte benzeme için işlenir. Bu variant burada yani yazılmamalı aslında. Take off'da hem görünüşte hem de karakterize benzemeydi. Bu variant gitti. Yani hem babasına hem görünüş hem de karakterize benzemeyi anlamak işte. Yani her ikisi işte. Doğru cevabımız B. Bu variant olmasa daha yaxşı olardı. Herkes onun yola gedən biri olduğunu nedir? Düşünür. Rabbi. Növbəti. 12'ye baktık. 15. Heç kim bilmir, nəyi bilmir? Kim ixtira etdi qələmləri? Bax, xəbərim var. Nə yemək istəyirdi? Mübtəda demək istəyirdi. Təbii ki, burada mübtəda deyəndə when yazmazsan, when mübtəda ola bilməz. Whom kimi kimə deməkdir mübtəda ola bilməz. What yazsan nə ixtira etdi qələmləri? Qələmləri nə ixtira etməzlər? Arada kim ixtira edər? Bu da yetti. O için burada ne yazarım? Who yazarım ki? Who invented pencils? Heç kim bilmir kim ixtira edib qələmləri. Veya bu baş verib. Bu baş verdi. Ne zaman? Ha, bunun ne zaman baş verdiğini? When? Da burada what'u da yazanmazsan ne bu baş verdi? Ne bu baş verdi? Nedir? Var da bu. Bu baş verdi. Ne bu baş verdi olmaz. Yani it olmasaydı what happened diyebilirsen. Ne baş verdi diyebilirsen. Burada it var da. Ne bu baş verdi mantıksız yani. O şimdi when yazar sonra bu ne zaman baş verdi? Yani ne zaman ixtira oldu? Mesela. Hiç kim bilmir qələmləri kimin ixtira etdiyini ve bunun ne zaman baş verdiğini de hiç kim bilmir. Cevap A variantı. Sonra növbəti. 15 de etdi. 21'e kadar var son. Ha, 21, 22, 23. Tamam 21'e bakalım. Yani deyir ki, kitablar have to be returned to the library. Kitablar kitabxanaya qaytarılmalıdır. Və cümləmiz nədir? Təsdiq cümlədir. Təsdiqə nə cavab veririk? Təsdiq cavab veririk. Bu arada bu tag question zat deyil. Question olsa axırda sual işarəsi olar. Yəni elə vergül nöqtədir. Yəni təsdiqə təsdiq, inkara inkar cavab verirsəm eyni. Cümlə təsdiq sonunda inkarları silirəm. Nice getdi. Ayza inkar cümlənin sonunda işləndə getdi. Bat qalsın ki, bat olanda ikisi olur. Və sonra burada have to-ya baxıram. Have to-nun sual və inkarı nəyinə düzəlir? Do-yla. Do-yla düzəlirsə, onda have olan variantı silirəm. Bir getdi. Qalan variantlar doğrudur. The journals due to jurnallarda qaytarılmalıdır. So do the journals jurnallarda qaytarılmalıdır. Batla deyəndə isə əksin deyirəm. Lakin jurnallar qaytarılmamalıdır. Kitablar qaytarılmalıdır. Lakin jurnallar isə qaytarılmamalıdır. Daha 3, 4, 6. Sonra 22. Passive voice-dakı cümləni dəyişsin. Seçsək də. Ha, bu biraz çətin, nisbətən çətin sual. Və axırda sifət varsa, bu məhzunu kim götürmürdü? Was nəyə aid? Of light burada. Ortadakı istə isə bizim nəyimizdir? Mübtədəmizdir.
The food kept in the fridge was awful. Soyucuda da saxlanmış yemək was awful dəhşətli idi, yəni pis idi. Belə. Yəni birinci deyil. Sonra ikinci variantda axırda guilty var, ha, sifət var. Yenə mən burada izi nəyə aid edəcəm? Sifətə aid edəcəm. Is guilty, günahkardır. Amma ortada isə işlənən bizim nəyimizdir? Ortada işlənən isə option mübtədəmiz gedəcək, doğru mu? The man that was caught by the police, kişi kimki polis tərəfindən tutuldu, is guilty, günahkardır. Is guilty hissəsi məhsul növ deyil. Amma burada fikir versəniz, bu dağ cümlə tərkibində burada məhsul növ var. Baxın, kişi kimki həbs olundu, was caught. Yəni məhsul növ olması bizə be verb şərti ödəməlidir, düzdür mü? Yəni to be-dən sonra verb işləməlidir. Bu da arada var, iki də var da. Sonra ikinci variant doğrudur. Amma buradakı is guilty-yə yenə də nədir? Aydı o, is gəlir burada işlənir. Amma ortada bu dağ cümlə tərkibində məhsul növümüz var mı? Var. Yaxşı, iki düz. Gəldim üçüncüyə baxsa. Üçüncüdə burada be verb-ü görə bilərsiniz. Is not used to görə bilərsiniz. Amma bu bir ifadədir, ifadə. İngilizcə belə bir ifadə var. To be used to. Be used to. Is nə deməkdir mənası? Vərdiş etmək deməkdir. Be-nin əvəzinə hətta orada belə də get used to da işlənir, become used to da işlənir. Bunlar nə deməkdir? Bu, ümumiyyətlə bunu qeyd edin, xahişəm. Be, get, become used to. Nə deməkdir bunlar? Vərdiş etmək deməkdir. Vərdiş etmək. Vərdiş etmək deməkdir. Yəni, bunun məhsulu və heç bir aidiyyəti yoxdur, yaxşı mı? Deyir ki, o hələ də havaya bu öyrəşməyib. Hələ də havaya öyrəşməyib. Yəni, bu adi sıradan cümlədir. Məhsulu və heç bir aidiyyəti nədir? Yoxdur, ümid edirəm ki, qeyd edəcəz. Dördüncüyə gəldikdə isə, dörddə, zeri zira məhsul növ nədir, yaratmır. Ben xaş edirəm, yenidən ekrana verə bilərsiniz çəkim şəklində. Nə, o yazını? Ha, olar. Müəllim, dediniz ki, axırda sifət ol deyildi, düzdür. Axırda sifət varsa, tövbə həmin sifətə aid olur. Amma ikinci deyirsən, niyə oldu, ha? Hə, bunu qeyd elədim, deyin ki. Bax, bu ikinci cümlə var, ha? İkinci cümləni iki formada yazıram, bir dənə baxın fərqinə. Bir olsun birinci, bu da ikinci olsun. Zətlə yazın, bu ilə yazın, daha aydın görünürsünüz. Yaxşı. Nə deyirdi? Axırda sifət varsa, buradakı bu to be, həmin sifətə aid olur. Yəni, is gəlir nəyə aid olur? Guilty aid olur. Bəli, birinci cümlədə də, ikinci cümlədə də, yəni iz gəlib guilty aid olacaq. Yəni bu cümlənin nəqli sırası belə olacaq, baxın. Birinci cümlənin nəqli sırası belə olacaq ki, the man caught by the police is guilty. Polis tərəfindən tutulmuş kişi günahkardır. Yaxşı. Burada to be üstləyə verbüsü bir şey var mı? Yoxdur. Yəni burada caught var, ya caught bilsə nədir? Feili sifətdir. Yəni, amma tubisi yoxdur, doğru mu? Bir gələm ikinci cümləyə baxıram. İkinci cümlədə də yenə gələcəm is guilty aid olacaq. Is gəlib guilty aid olacaq. Günahkardır. Çünki günahkardır. Is guilty aid edək. Hə. Bax, bu hissədə is guilty hissəsində məhsul növdür, bir şey yoxdur. Çünki tubidən sonra sifət işlənir. Amma burada fikir versəniz, the man who was caught by the police, bu artıq təyin budaq cümləsidir, baxın. Bu təyin budaq cümləsi. She, kim ki, həbs olundu polis tərəfindən. Bu təyin budaq cümləsidir. Burada var, məhsul növümüz var mı? Var. Əslində, bu ikinci cümlənin qısalmış forması ilə birinci cümlədir. Bax, burada the man caught by the police, polis tərəfindən tutulmuş cümləsi. Əslində, orijinalı belədir. The man who was caught by the police dəsindəyir.
kimi ki həbs elədi, həbs olundu polis tərəfindən günahsızdır. Düşdünüzmü? Və burada budal cümlənin tərkibində be verb varsa, məcnun varmı var? Yəni şeyə baxmaq lazımdır. Əsas cümlənin tərkibinə baxmaq lazımdır. Amma belə is, yəni axırda əgər sifət varsa, bu bir istənilən halda həmin sifətə aid olur. Amma ola bilsin ki, ortada budaq cümlə açarlar, beləncik. Ehtimal azdır, amma belə bir budaq cümlə açarlar. Budaq cümlənin tərkibində məcnun növ nədir yaza bilərlər. Aydındır ki, cümlə fərqi. Həmzə, aydındır yoxsa yox? Aydındır, müəllim. Çox sağ olun. Boş, devam edin növbəti. Bunu dedik. Üçüncü də dedik ki, yəni be used to be used to vərdiş etmək deməkdir. Bu məcnun növ deyildi. O havayı hələ də öyrəşməyib. Dördüncü yəzi zeri zərə hissəsi məcnun növ sayılmır. Demiş ki, yəni zeri zərə olan hissəni silin. Özündən sonra be verb-ü çaxtarın. Varsa var, yoxsa yoxdur. Amma baxıram ki, burada elə bir şey yoxdur. Neç verb-ü də yoxdur, heç be də yoxdur. Beşinci amma məcnun növdür. Beşdə bir problemimiz yoxdur. Was burada 5-ci cümlədə was burada painted aiddi. Cümləmizin də orijinalı beləncə olur. The picture şəkil was painted. Çəkildi kim tərəfindən? Onun tərəfindən. By him yesterday. Dünənləri onun tərəfindən çəkildi. Belə. Was painted məcnun növ yaradır mı? Yaradır. Belə cavabımız onda nədir? 2 və 5 aldı. Yaş 22-ni də dedi, 23-ə baxalım. 23 ibarətdən 23. Baxın, bir şey deyim öncə. Need-lə sual və inkarı yadda saxlayın ki, modal fəil kimi işləndiyi halda verə bilərsiniz. Qalan bütün hallarda need-in sual və inkarını köməkçi fəillə düzəldəcəksiniz. Yaş, yenə belə bir şey deyim. Cümlələr yazıram. Bu cümlələrin gəlin inkarların yanında. I need money. I need to gain money. Sonra the room needs painting. Sonra deyək ki, bir anda deyək ki, I need sleep. Yeah, I need go home. Yaxşı. Bu cümlələrin gəlin inkarların və yaxud da sualların istisnə yaradaq. İndi qaydamız nə idi ki? İlk öncə qayda nə idi? Bax, need moda əsas və kimi işləndikdə özündən sonra nə işlənir? Tamamlıq işlənir. Özünə sonra tamamlıq işlər və bu halda sual və inkarı nə ilə düzəlir? Do, does, did ilə düzələcək. Yaxşı, bu halda yəni, köməkçi feillər nəlsə, onunla sual və inkarı nədir düzəldəcəksiniz. Və s. Sorry, deyəm. Bəs need modal feil kimi işləndikdə halda isə necə olurdu? Sual və inkarı özü ilə düzələcək. Modal feil kimi işləndik üçün need-dən sonra nə işlənməlidir? Verb 1, məsdər formalı fiil işləmlər. Yəni, burada da bir fikir verirsə, bu 4 dənə cümlədən hansında bu hal ödənib? Bir dənə axırıncı yazdığımızda need go home, I need go home, mənim evə getməyə ehtiyacım var. Və bunun inki sual və inkarın özü ilə düzəldə bilərsiniz. Deyərəm ki, I needn't go home, mənim evə getməyə ehtiyacım yox. I needn't go home, mənim evə getməyə ehtiyacım yox. Sualın da eyni şəkildə özü ilə deyəcəm. Məsələn, need you go home? Sən evə getməyə ehtiyacın var mı? Yəni, sən evə getməlisənmi? O anlamda işte. Yaxşı mı? Sən evə getməlisənmi? Demək, need-in sual və inkarı ancaq bir halda yarada bilər ki, özü ilə. Özündən sonra məsdər formalı fail gəlsin, birbaşa fail gəlsin. I needn't go home, evə getməyə ehtiyacım yoxdur. Yəni, evə getməməliyəm. Need you go home? Evə getməlisən mi? Getməyə evə ehtiyac var mı? Yəni, bu halda sual və inkarın özü ilə düzəldə bilərsiniz. Qalan bütün hallarda, yəni need-dən sonra tamamlıq gəlirsə, tamamlıq isim də ola bilər, to da ola bilər, aynıcılı fail də ola bilər və fərq etməz.
Bu halda sual və inkarı do does deyilən söz. Məsələn, bu cümlənin inkarı necə olacaq? I need money. Mənim pula ehtiyacım var. Mən durub bunu I needed money deyəmərəm. Nə deyəcəm? I don't need money deyəcəm. Mənim pula ehtiyacım yoxdur. Bir də sual necə olacaq? Do you need money? Money. Pula ehtiyacınız var mı? Do you need money? Pula ehtiyacınız var mı? Belə deyəm. Sonra növbəti ikinci cümləyə baxsa. I need to gain money. Mənim pul qazanmağa ehtiyacım var. Bunun inkarı necə olacaq? I don't need olacaq. I needn't to olmayacaq. I don't need to gain money. Pul qazanmağa ehtiyacım yox. Ya da sual da versə necə olacaq? Do you need to gain money? Pul qazanmağa ehtiyacım var mı? Bu şəkildə sual verəcəm. Və yaxud da burada deyirəm, otağım boyanmağa ehtiyacı var. Bunun inkarı belə olacaq. The room doesn't need painting. Boyanmağa ehtiyacı yoxdur. Və yaxud da sual da versəm, does the room need painting? Otağın boyanmağa ehtiyacı var mı? Bu şəkildə də sual verəcəm. Yəni, need-lə ancaq sual və inkarı bir halda yada bilərsə, özündən sonra birbaşa fail gəldi yada. Modal fiil ancaq bu halda olur. Elşan. İndi bir dənə bura baxaq. Bizdən doğru cümlələr soruşur. I need to improve my pronunciation for my career. Kariyeram üçün tələffüzümü inkişaf etdirməliyəm. Etdirməyimə ehtiyac var. Burada problem yoxdur. Bir düz. Sonra gəlim ikinci baxaq. They don't need, onların ehtiyacı yoxdur any help, hər hansı köməyə, onlardan gələn hər hansı köməyə ehtiyacı yoxdur. Burada da sıxıntı yoxdur. İki də doğrudur. Əsas verilmişdir. Amma üç səhvdir. Needn't to deyə bilməzsiniz, bu yanlışdır. Dördüncü gəldikdə isə, dördüncü deyir ki, Aydın də kuzənləri bir qədər vaxta ehtiyacı var kursu tamamlamaq üçün. Burada need nədir? Adi sıradan feildir. Bunun inkarı nə ilə üzvəlsə, duyla. Needn't ola bilməz ha burada. Nə olmalı idi bunun yerinə? Don't say olmalı idi. Yaxşı mı? Don't say. Ücətdi. Bir də need to-nun sualını belə ayırıb sual verməsin. Need ilə to-nu ayırıb. Eyni have to kimi düşünün də. Have to-nun sualını necə do ilə verirdik də. Yəni have ilə to-nu, has ilə to-nu, had ilə to-nu ayırıb sual vermirdisə. Ez var need ilə to-nu da ayırıb sual verməsin. Yəni need ilə bir halda sual verə bilərsiniz. Gözündən sonra verb bir gəlsə. Amma burada to işləmir. Yaxşı mı? Cavab 1, 2, 4. Yaxşı, sonra növbəti. 23-də cavab verdik. Bak. Bir dəqiqə pauz edəyim. Bir sonrasına 5-də 2, 21. Birinciyə baxım, siz səhvlərinizi qeyd edirəm orada. Tamam. I saw Tom. Mən Tom'u gördüm. Avtobus dayanacağında gördüm. Bu sabah gördüm. Dayanacaq deyilən şey, avtobus dayanacağı deyilən şey yol nişanıdır. İngilislərdəki yol nişanıdır. Bizdəki kimi nəzərdə tutmur. Bizdəki kimi o üstü örtülü, qapalı məkan deyil. Yaxşı, avtobus dayanacağı sadəcə bus stop yazılır. Bir yol nişanıdır. Znak deyir də, yəni yolun qırağında olan bir znakdır. Təsəvvür, burada bus stop yazılıb, dayanacaq nişanı var. Və sən də gəlsən, bu dayanacağın, bu da olsun, pərviz müəllim. Gəlir yanında dayanır, dayanacağın yanında dayanır. Onun üstünə çıxası deyil. Yəni, pərviz müəllim bu da yol znakının üstünə çıxası deyil. Variant, yəni, o ola bilməz. İçinə də girəsin deyil bu znakın, bu da yanlışdır. Boşluğu da işlətmərəm əralda, bu da yanlışdır. Bay, znakın yanında dayana bilər. Bir də ət, o da yanında dayana bilər. Yəni, ətin yanında mənası da var, bayın da yanında mənası var. Ya bedi, ya da D variantıdır. Mən Tom'u gördüm bu sabah avtobus dayanacağının yanında. Yəni, avtobus dayanacağında gördüm. But couldn't speak. Lakin danışa bilmədim onunla. Speak nə ilə işləni? To ilə işləni. Speak to. Onunla danışa bilmədim. Onda bu variant da getdi. Çünki to yoxdur deyə. Bu qalır B variantı. Onunla danışa bilmədim.
Çünkü we were standing in a queue. Biz növbədə dayanmışdıq. And he was in at the front of it. Və o da növbənin başındaydı. Burada çaşdıran, əgər axırdan baxsanız, əminim ki, çaşarsınız. Deyəsiz ki, mən in front of olmur. Bəli, in front of da olur, at the front of da olur. Yəni, hər iki versiya doğrudur. Daha B variantı. Sonra ikinci. Tamam, ikiye baxaq. İkinciye baxaq. Try failed. Failed'dan sonra təzən bir fail yazırsa, arada nə işlətmək lazımdır? To. Try to make. Try to make. İki fail'i bir-birinə yapışdırmaq. Arasında nə yazdım? To yazdım. Make'dən də sonra necə fail işlənir? Deyim. Əgər canlı gəlirsə, sadə fail işlənirdi. Bu da burada do olar da, does olası deyir ki. Ya da to do olası deyir ki. Cavab nə deyim? C variantı. Əminəm ki, B yazıbsız. Does yazıbsız. Deyibsə, onun oğlu təkdə axı does yazıb. Niyə does yazsan ki? Çünki sən bu mürəkkəb tamamlıqda, mürəkkəb tamamlıqda fail zamana və şəxsi görə dəyişmirdi. Let'dan, make'dan sonra məsələn nə işlədi? Sadə fail işlədi. O fail'i mən şəxsi görə dəyişmirdim ki, kökü nə idi, onu yazırdı. Yəqin yadsa düşər. 10-cu. Sınav 5-də 10-a qədər var. Cümləni tamamlamağa dair bir sualdır. Can you explain? Sən izah edə bilərsən mi? Nəyi? Bu tamamlıq budaq cümləsidir. Budaq cümlə nəqli sırada işlənir. Bak, did qabağa keçib A-da yanlışdır. Sonra C-də were you yazıb you were late olardı. Bu da yanlışdır. Y-də had you done yazıb you had done olardı. Bu da yanlışdır. Ya B-də ya da D variantıdır. D variantı ola bilməyəcək. Çünki why not for işlənməyəcək. Nə üçün deməzsən. Doğru cavab nə qalacaq onda burada? B variantı. Why you use this tense form? Niyə sən bu zaman formasını istifadə etdin? İzah edə bilərsən mi? Sən izah edə bilərsən mi? Niyə bu zaman formasını istifadə etdin? Doğru cavab B. Tamam, 13-ə baxaq. Deyir ki, he was a painter, o rəssamdır. Rəssamdır. Ha, indi rəssama who da deyərəm, whom da deyərəm, zət də deyərəm. Çünki burada müftadə xəbər gəlib deyər, müftadə xəbər gəlib deyər. Who da olar, whom da olar, zət də olar, boşluq da ola bilər. Yəni birinci tərəfə hər şey olacaq. O rəssamdır, kimində ki mən I had met in Rome, Roma'da qarşılaşdım. Kiminlə ki Roma'da qarşılaşdım və rəsimləri hələ də xatirimdədir. Kimin ki rəsimləri hələ də xatirimdədir deyirəmsə, burada isim gəlibsə, nədən sonra isim gəlcək? Huzdan sonra. Huz pictures deyəsəm. Kimin ki rəsimləri hələ də xatirimdədir. O zaman ikinci tərəfə görə bir dənə variant uyum gəlir, o da hansı variant? Y variantı. O rəssamdır. Kimində ki bir mən Roma'da qarşılaşdım. Whose pictures, kimin ki rəsimlərini hələ də mən xatırlayıram. Cavab olacaq ki. 14. 14-də belə deyil də, hadn't to deyilən birləşməmiz yoxdur. Nə olardı? Didn't have to olardı. Bu getdi. Sonra həmçinin was able to olardı. Able'ın to-su olardı. Bu da yoxdur. Yanlışdır. Bunu da sildim. Getdi. Sonra növbəti siləcəyimiz variant C variantı ola bilər. Aynan. I has to olmaz, I have to olar. I has to yox, I have to olar. Bu da getdi. Qalan variantlar qalsın mı? Qalsın. Problem yoxdur. İndi burada nəyə baxacaq? Mənəyə baxacaq. Deyir ki, yaşlı qadın get off düşmək deməkdir. Avtobusdan düşə bildiyi, düşə bilər, may. Could düşə bildi, kudun düşə bilmədi. So, ona görə də mən ona kömək edə bilirəm, ona görə kömək gərək etməli olacam, etməli oldum.
Hər halda burada məntiqən belə çıxır ki, yəni düşə bilməyib, qadın avtobusdan düşə bilməyib və mən də ona nə etmişəm? Kömək etməli olmuşam. Bunda D variantı götürürəm. Çünki birinci tərəfə gələn inkar yazım ki, avtobusdan qadın düşə bilməsin ki, mən ona kömək etməli olum. O da D-də var ki, yaşlı qadın couldn't get off the bus, avtobusdan düşə bilmədi. So I had to help her. Ona görə də mən ona kömək etməli oldum. Daha bolca D variantı. Vic olmaz rəsmə. Hey, insana vic deməzsən ki. Orada rəssam, insana vic deməzsən. Sonra 14-7. Sonra 21. 21-ə qədər var. 21. İlim 1'de de ki, the Browns need to take a taxi in order not to miss the train. Brownların qatarı qaçırmamaq üçün, bu tərəfdəki iki dənə cümlə var əslində burada. Brownlar taksi tutmalıdırlar. Nədən ötürü tutmalıdırlar? Qatarı qaçırmamaqdan ötürü taksi tutmalıdırlar. İki dənə cümləmiz var. Düşünərsiniz, mənim orada in order not to yazıb, o cümləni inkara çevirir. Xeyr, bu çünki ikinci cümlədir. Cənab Brown var, yəni Brown gir ailəsi, taksi tutmalıdır. Qatarı qaçırmamaqdan ötürü. Onda sən də deyərsən ki, elə biz də tutmalıyıq, ya da o flankes də tutmalıdır deyərsən. Doğru mu? Yəni birinci cümləmiz, əsas cümləmiz nədir? Təsdiq cümlədir. Yaxşı mı? Təsdiq isə mən təsdiq cavab verəcəm. İnkar variantları birinci silək. Plus da ki, burada bir şey deyim. Burada Nittunun sual və inkar nə ilə düzələcək? Do ilə düzələcək. Have to kimi düşünün də. Yəni, have to da necə do ilə düzələcək? Nittuda da do ilə düzələcək inkarı. Yəni, köməkçi və do-dur. Nitt deyil. Bax, burada nitt olan variantları silə bilərsiz variantlar var. 3 getdi, 1 getdi, 3 getdi. Bir də 4 də getdi. Nitt var burada. Bunları sildim. Qalan variantlar qalsın. Və bizə də təsdiq lazımdır. Çünki... So does my father, elə mənim atam da tutmalıdır taksi olar. My father also does, həmçin mənim atam da tutmalıdır, taksi tutmalıdır olar. Bir də but olanda isə nə olurdu? Əksi olurdu. Brownlar taksi tutmalıdır, lakin mənim atamın ehtiyacı yoxdur tutmağa. 6 da olar mı? Olar. Cavab 2, 5, 6. 22-yə baxaq. 22, 6-dan xətt çəkilmiş ifadəyə sual verir. Roberto has been awarded. Roberto'ya da mükafat verdiler. For his politic instructions. Öz siyasi təlimatlarına, çıxışlarına görə mükafatlandırılıb. Option, nə üçün mükafatlandırıb deyə sual verəcəksiniz. Yəni, bu sualı necə verə bilərsiniz? Birincisi, xəbərimizdə də has been awarded-dir. Has keçməlidir qarşıya. Has keçsə qarşıya. Birinci növbədə necə sualacaq? Option altından xətt çəkilən sual versəm, deyəcəm, why has Roberto been awarded? Roberto niyə mükafatlandırıblar? Birinci belə verəcəm. Sonra ikincisi necə verəcəm burada suala? Why parçalayıb what for yaza bilərəm də burada. Çünki məsələn, niyə what for yazan? Çünki onun siyasi çıxışları what-dur, for da qalır burada da, düzdür mü? Ona görə burada why parçalı belənsi də yaza bilərim. What? Bunu kopyalayaq, vaxt getirilsin. Has Roberto been awarded for? Roberto nə üçün mükafatlandırılıb? Belə də yaza bilərik. Eyni zamanda buradakı for yoxdur, bu for. Yəni, for is politic instruction. Option hamısını qabağa keçirdib. For what da yaza bilərik. For what? Roberto has been awarded... Has Roberto been awarded? Belə bir şəkildə də yazmamız nədir? Mümkündür. Yəni, 3 formada ifadə, 3-ü də belədir. Ya why deyərəm option, niyə mükafatlandırılıb? Ya what for deyərəm, nə üçün mükafatlandırılıb? Ya da for-u keçirdərəm, for what deyərəm, nə üçün mükafatlandırılıb? Belə. Hələ də variantlara baxmağa ehtiyac var mı, bilmirəm. Burada bin, sual verəndə bini qabağa keçirməzsən, burada sual verəndə bin qabağa keçirməz. Bunlar səhvdir. Sonra burada why-nən for işlənməz bu səhvdir.
İkinci doğrudur. Hə, Roberto nə üçün mükafatlandırılıb? 4 səhvdir. Roberto mükafatlandırılıb. Nə? Bəs üçünü hanı burada? For yoxdur. Hə, bir də 6 doğrudur. Forward. Nə üçün Roberto mükafatlandırılıb? Belə. Növbəti. Başqa son. 22'ye de baktım növbəti. 23 saat vs. 24 varsa deyim. Tamam. Yoxsa sınav 6'ya baxaq. Sınav 6'dan deyil səhv bəzi. 11. 11'e qədər. Ümumiyyətlə sınav 6'da səhv rəzbidən yazın. 3. 4. Sonra. 3, 4. Neyse 3'dən başlayayım, siz de yazarsınız. 3'üncü de burada bağlayıcımız nedir? By the time. By the time ne bağlayıcı? Zaman bağlayıcısıdır. Adi uzlaşma, yani sağdan sola uzlaşdırıb cevabımızı nedir? Tapmamız nedir? Mümkündür. A variantı səhvdir. Çünkü will gələcək zaman arrive keçmiş zaman olmaz. Sonra B de səhvdir. Finish it keçmiş zaman arrive sindiki zaman olmaz. Sonra qalan variantlar qalsın. Çünkü gələcək indiki keçmiş uzlaşır. Y variantı da səhv nədir? Y variantı səhvimiz onlar bilir ki, budaq cümləyə biz nə yazmarıq? Bitmiş zamanlar yazmazdır zaman budaq cümləsi. O da Y variantı ola bilməz. Ya C-dir ya da D variantından biridir. Prosto ki, burada C variantı götürəməyəcəm. Niyə? Azəs yoxdur burada, azəs. Nə deməkdir? Başqaları deməkdir. Başqaları cəmdir. Başqaları cəmdir. Onda cəmdirsə, mən orada şey yazan var ama, ərraif istəyən var ama, ərraif olardı. Yəni, başqaları, başqası olsa, bir nəfər olsaydı, ərraif ola bilərdi üçüncü şəxsində. Amma burada başqaları kim? Onlardı da Z-di. Z ərraif olardı. Onda seni götürməyəcəm, məcburam ki, nə götürüm? D-ni götürüm. Deyik, bəzi Some students, bəzi tələbələr had finished their test, öz testlərini bitirmişdilər. By the time the others arrive at the classroom, digərləri sinifə çatana qədər. Digərləri sinifə çatana qədər bəzi tələbələr testlərini bitirmişdilər. Doğru cavab B var. Sonra növbəti 4-ə baxaq. 6, 7, 22, 5. 10, sonra 14, 21. Neyse, 3'den 7'ye kimi arzıldı, baxaq. 3'den 7'ye kimi arzıldı. 4'üncüye baxın. 4'üncü sualda modal F ile bağlı bir şeydi. Ama yazma olar. Necə yazma olar? Belə bir şey diye. Buradaki apostrof apostrof qoşa el nə deməkdir? Will-in qısa formasıdır. We will open. Biz açacağı pəncərələr. İndi bir dənə fikir verin. Görün sizdə belə bir şeylə ola bilərmi? will should. Eşidibsiz belə bir şey. Will should. Biz qəribə səslənir, düzdürmü? Səhv fikir, düzdürmü? Sonra will may. Will may deyə bir şey yoxdur, yaxşımı? Bu da mənim yanlışdır. Bu iki dənə variantı mənim həyatımdan silirəm. Hansı var? Will should ola bilməz. Və ya da will may ola bilməz. Bunlar yanlışdır. Elə bir şey yoxdur ümumiyyətlə desəndə. Will have to, will be able to, will need deyə bilərəm. Özə will need variantı seçin. We will need to open olardı burada. We will need to open. İki feili yapışdırmazsın bilmirəm. Bu da yanlışdır. Qaldı B ilə Y variantı qalır. Y də səhvdir, çünki needn't to deyilən birləşməmiz yoxdur. Haven't to necə olmursa, needn't to da olmur. Yaxşı mı? Bu birləşmələr yanlışdır. Doğru cavab qalır B variantı. Shall we paint the kitchen this weekend? Bu həftə sonu mətbəxi boyayaq mı? Mən də cavab verirəm, we could, biz bacararıq, edə bilərik. Edə bilərdik. Lakin, I must wait until, lakin mən gözləməliyəm, the weather gets better, hava yaxşılaşana qədər gözləməliyəm. Because we will have to open windows. Çünki biz pəncərələri açmalı olacağıq. Yəni, çünki boyuyursansa, pəncərələri açırsan da, hava da soyuqdur. Ona görə deyir ki,
Bir, I must wait until the weather gets better. Hava yaxşılaşana qədər mən gözləməliyəm. Çünki we will have to open the windows. Çünki biz pəncərələri açmalı olacaq. Doğru cavab B. Yəni 5-ci sual baxaq. 5-də Zeynə sual vermək istəyir, tələb olunur. Deyir ki, the watch found in the lobby of the office belongs to Jane. Ofisin lobisində, yəni koridorunda, yəni tapılmış saat Jane-ə məxsusdur. Yəni kimə məxsusdur deyə sual verəcək. Ofisin lobisində tapılmış saat kimə məxsusdur? Nəyə sualda tamamlanırsa da. İndi kimə deyirsə burada what-un nə dəxli var? A variantı dəxlisiz silin getsin. Kimin saatı dəxlisizdir? Biz huza sual vermirik. Zeynə konkret sual verdik. Sonra kim məxsusdur saata? Bu da məntiqsizdir. Burada cavab nə olacaq? B ya da Y variantlarından biridir. Burada da, burada Y variantında da does-dan sual veribsənsə S burada düşərdi. Belongs yox belongalarda. Oradakı S düşərdi. Ona görə cavab burada hansı variantdır? B variantı, Bakı variantı. Sənin də müftadən burada nədir? Bax, burada. Ofisin lobisində tapılmış saat deyək kimə məxsus? To whom. To whom deyə bilərsən mi? Deyə bilərsən. Məsələn, who to da deyə bilərdi, bir də to whom da deyə bilərdi. Problem yoxdur. İstəyirəm, yəni, bu sualı qaranlıq qalmasın. Sadələşdirəyim. Deyirəm ki, the watch, saat belongs to Jane. Saat Jane-ə məxsus. Bax, sıradan bir cümlə oldu. Baxın, çox bəsitləşdi cümlə. İndi Jane-ə sual verin, kimə məxsusdur deyəsin. Nə deyəsin? Who belongs to indiki zamandası. Nə deyəsin? Does the watch belong to? Saat kimə məxsusdur? Sual işarəsi. Əlbəttə, does-nə sual versənsə, oradakı S nə olacaq? Düşəcəkdir, doğru mu? S oradan düşməlidir. Ya da burada oradakı to var ya, axırda to qalıb, baxın. O to-nu keçirdə bilərəm qabağa. Qabağa keçirsəm, onu necə verə bilərəm? To whom şəkildə də verə bilərəm. To-nu silin, keçirdin qarşıya. Buna bir dənə to whom deyin. Şu. Saat kimə məxsus? Yəni eyni şəkildə. Does this watch belong? Şəkildə nədir? Sual verəcəm. Burada da indi sadəcə gözünüzü allatmaq üçün watch sözünü biraz təyin eləmişik, böyütmüşük. Ofisin lobisində tapılmış saat kimə məxsusdur? Yəni, eyni aşağıda yazdığınız kimi cümlədir, sıradan bir cümlədir. Yaxşı. Seni niyə atdım? S-də yazıb ki, orada kim saata məxsusdur? Kim məxsusdur saata? Belə bir cümlə qurarsınız. Mübtədənin sualıdır. İndi burada who-nun yerinə yazacağım Jane. Jane məxsusdur saatı. Jane saata məxsus ola bilməz. Saat Jane-ə məxsus ola bilər. Müftadiyə sual vermirsən ki, sən orada tamamlayan sual. Yəqin aydın. Yaxşı, sonra növbəti baxaq. Aha. Getdi növbəti nə? 6. 6-cıya baxaq. 6 neqativ soruşur. Birinci Y-dən başlayır. Y variantında səhvimiz nədir? No any deyə birləşməmiz nədir? Yoxdur. No any deyə birləşməmiz yoxdur. Not any ola bilər, amma no any olmaz. Bunu hər halda bilirsiniz. Sonra D variantında to təsdiq cümlənin sonunda işləyir. Bu da yetdi. C-də needn't to deyilən birləşməmiz yoxdur. Nə olmalı idi? Don't need to olardı. Bu da yetdi. Aynən B variantı qalır. B variantında isə inkardan sonra həmcins üzvlər arasında and yox oruç işlənirdi burada. Deyir ki, they didn't spend their winter holidays and business trips at the same place. Onlar eyni yerə nə qış tətilər, nə də iş səyahətlərini etmirlər, keçirmirlər, eyni yerdə keçirmirlər. Burada and yox oralarda. Doğru cavab adı ki, burada da inkarlıq yaradan vasitə nədir, növbədir. Onlar deyir, heç baş şikayətlənmirlər xəstəlik barəsində. Cavab A. Sonra 7 də var. 7-yə baxaq. 7-də deyir ki, onlar oynadılar better, yaxşı, daha yaxşı, than they have so far in the cup. Onlar kubokda indiyənə qədər oynadıqlarından daha yaxşı oynamalarına
baxmayaraq they lost match. Onlar oyunu itirdilər, uduzdular. Onlar oyunu uduzdular. Yaxşı oynamalarına baxmayaraq, baxmayaraq. Baxmayaraq mənasını bizə nə verir? Because of ucbatından görə deməkdir. Çünki görədir, dəxilsizdir. Because çünki görə dəxilsizdir. In case of əgər varsa deməkdir, dəxilsizdir. Burada baxmayaraq mənasını bizə despite ilə although verir ki, amma despite-i götürənməyəcəm. Niyə? Çünki qayda olan nə demişdi? In spite of ilə despite ilə sonra cümlə yox, söz birləşməsi işlənir. Amma burada fikir verirsəniz, cümlə işlənir. Mübtədəsi var, xəbəri var. Cümlə işləndiyi üçün nə götürəcəm? Although götürəcəm. Do bir də although. İkisi də baxmayaraq deməkdir. Bunlardan sonra nə işlənir? Cümlə işlənir. Amma despite ilə in spite of-dan sonra isə nə işlənir? Söz və söz birləşməsi nədir? İstənilirdi. Bunu qayda izahında demişdi. Conjunction içində. Bir də yazmayayım kısaca. Ha. Bax. Do oldu. Nə deməkdir? Baxmayaraq deməkdir. Baxmayaraq. Bir də even though, even if nə deməkdir? O da hətta belə, hətta baxmayaraq deməkdir. Bax, bunlardan sonra nə işlənməcək? İşlənəcək, cümlə işlənəcək. Bunlardan sonra nə işlənəcək? Biz cümlə işlənəcək. Yaxşı mı? Bir də var, baxmayaraq mənasını bizə verən ifadələr var. O da hansılardır? Despite ilə in spite of. Bunlar da baxmayaraq deməkdir. Amma bunlardan sonra cümlə işlənmir. Nə işlənir? Söz ya da söz birləşməsi nədir? İşlənir. Despite ilə in spite of-dan sonra söz ya da söz birləşməsi işlənir. Burada da baxıram ki, mübtada xəbər gəlib, cümlə gəlibsə, onda mən despite yox, nə götürəcəm? Əlbəttə ki, although götürəcəm. Cavab olacaq Y variantı. Yaxşı, növbəti. 7-yə baxdım. 10-cu. Onda tərcümədir bax. Logical yazıbsa, demək ki, tərcümə edəcəyik. Bütün insanlar daxil ola bilərlər protected, qorunan əraziyə without any permission, icazəsiz. Allah Allah, qorunan əraziyə bütün insanlar icazəsiz anytime, istənilən vaxt daxil ola bilərlər. Məntiqsiz cümlə. Sonra, valideynlər shouldn't take the sharp things away from the children. Valideynlər itiş əşyaları uşaqlardan kənar qoymamalıdırlar, yox, qoymalıdırlar olmalıydı. Bu da məntiqsizdir. Sonra, before using the instrument, aləti istifadə etmədən öncə, we don't learn how to use it. Biz onu necə istifadə edəcəyimizi öyrənmirik. Öyrənmirik, yox, öyrənirik olardı. Sonra, növbəti, D variantında deyir ki, we should keep away from fried foods. Biz qızardılmış yeməklərdən keep away, gərək uzaq duraq. Həm bu məntiqlidir. Biz gərək qızardılmış yeməklərdən neyliyə? Kənar duraq, doğrudur. Amma yes, səhvdir. We must waste our money. Biz gərək israf edək pulumuzu on inferiority events, önəmsiz şeylərə xərcləyək. Yəni, önəmsiz şeylərə pullarımızı xərcləyək. Məntiqsiz cümlədir. Doğru cavabdır. Sonra növbəti 11. 11-ə baxaq. Students, tələbələr. Amma əmr cümləsi, tələbələr deyil. Tələbələr, belə deyil. Tələbələr deyil. Tələbələr əmr edir. Çünki xitabdır burada. Bir günlə. Deyir ki, tələbələr, remind the teacher to check your results again. Tələbələr, müəlliminizə xatırladın, sizin nəticənizi yenidən özü yoxlasın. Bu əmr cümləsidir. Və əmr cümləsidir. Üstəlik də burada mürəkkəb tamamlıq deyə bir şey var. Mürəkkəb tamamlıq olanda. Yazıda düşünsə, bütün qaydalar unudulurdu. Ancaq mürəkkəb tamamlıq hissəsində nə yazılıbsa, ona uyğun biz qayda şəbəsi götürürük. Baxın, burada remind verb birimdir, teacher müəllim objektimdir, to check isə nəyimdir, verb ikimdir. İndi bax, burada müəllim... Deyir ki, xatırladın, tələbələr, xatırladın, müəlliminiz özü sizin nəticələrinizi yenidən yoxlasın. Müəllimiz kişi də ola bilər, qadın da ola bilər, himself də yaza bilərsiniz. Himself də yaza bilərsiniz. Daha bu nədir? 3 və 4. Bir var.
Söz növbəti. Bir getdim. 12 var. 12 baxaq. 12. So, fu deyə birləşməmiz yoxdur uşaqlar. So-dan sonra artikl işləməz. Yəni, belə bir qayda demişdi yazıca düşürsə. To, very, bir də so. Bunlardan sonra nə e, nə ən, nə də z artikllarının heç birinə də işlənməz. Yəni, artikllardan heç birinə də işlənməyir. O zaman bunu siz deyək. Only little deyə bilərəm, deyə burada problem ikidir. Amma ideas burada necə isimdə, cəmsində. Onda only little yox, əslində burada only a few olsaydı düz olardı. Only a few. Yaxşı mı? Ücretdim. So some new some closed shops olar mı olar? Bir neçə paltar mağazası. Some closed shops olar mı olar? Close orada təyin kimi işlənir. Əsas isimimiz nədir? Shops. Such a lot of money də deyə bilərəm mi? Belə çoxlu pul olar. Olar. Problem yoxdur. Enough-dan da sonra ya James işlənmədi, ya Simon işlənmədi. Kifayə qədər möhtəşəm hekayələr deyə bilərəm mi? Deyərəm. Onda cavab nədir? 3, 4, 5. Sonra növbəti 14 var. 14 tərcümədir. Mən yağış olmasaydı bir saat əvvəl burada olmuş olardım. Olmasaydı burada mənasını but for verir. Saydım. But for the rain, I would have been here an hour ago. Yağış olmasaydı bir saat öncə burada olmuş olardım. Yəni, bu suala baxmağa dəyməz. Çünki ya belə deyə də, despite baxmayaraq, yağış olmağına baxmayaraq, amma burada baxmayaraq yazmayıb. In spite of da baxmayaraq deməkdir, baxmayaraq yazmayıb. In case of əgər varsa deməkdir, amma əgər varsa yox, əgər olmasaydı deyir. Olsaydı yox, olmasaydı. In case of rain, əgər yağış olsaydı deməkdir, olmasaydı deyir. Bu da anlayışdan sonra inkar yazmaq bu yanlışdır. Doğru cavab dedi. But for the rain, əgər yağış olmasaydı bir saat öncə burada olmuş olardı. Əslində burada qrammatik cəhətdən bu qaydaları bilmək yaxşıdır. Amma belə tərcümə sualını artıq 2017-ci ildən bəri yığışdırıblar. Tərcümə suallarını işləməyə bilərsiniz. Azərbaycan dilindən ingiliscə tərcüməni işləməyə bilərsiniz. Yaxşı, növbəti 21 var. This is the hotel. De, bu oteldir. Mile and Faik stayed at last year. Mile and Faik de keçənlərinə də qaldılar. Bu Mile and Faik'in keçənlərə qaldığı oteldir. Belə bir cümlə qurmağa çalışır. Biz oteli təyin edirik. Yəni whom variantı dəxilsizdir məsələn. Dəxilsiz olan variantda whom do when variantları dəxilsizdir. Which that where variantları arası qala bilərik. Və burada da fikir versən, yəni ümumiyyətlə bu sualı işləyərkən hər zaman nəyə deyirdi? Söz önə nədə diqqət eləmək lazımdır. Yaxşı mı? Bax, burada söz önü görübsüz yəqin ki. Bəlkə də görmürüz. Burada at var. Söz önüsü varsa, söz önü varsa, mən artıq və-yə götürə bilmərəm. Çünki mən və-yəni bura yazsam, və-yəni bura yazsam. Harada Mail və Faik qaldılar, bir dənə də təzədən dadə deyirəm. Yəni, harada təzədən bir dənə də dadə demiş olum, ikinci dadə. Olmaz. Sonra in which də yazmaram. Çünki in which yazıramsa, da artıq burada əti yazmağına ehtiyac yoxdur. Ya ət yaz, ya in yaz, ya əti qabağa yaz, ya da ini qabağa yaz. Fərq etməz. Amma ikisindən birini yazdırmalısan artıq. İkisini də eyni anda yazanmazsan. Burada nə yaza bilərsən baxsan? With at, that at, boşluq at. Elə bir with in, that in, boşluq in kimi. Yəni hökman deyil ki, in işdənsən. Yəni burada at da işlənə bilər. With in, at, that in, boşluq in olduğu kimi with at, that at, boşluq at da işlətməyimiz nədir? Mümkündür. Bu oteldir hansındakı, hansının keçindəki Mailin Faik keçənləri qaldı. Yaxşı bu cümləni bir dənə yazım. Əminəm ki, anlamayacaqsınız. Onca tam yazsa. Mən Mayna Faika Z deyim. Z state. Ətsə otel deyək. Onlar oteldə qaldılar. Nə zaman Lasiya keçən. Aha. Normalı cümləniz belədir. Mayl və Faik oteldə qaldılar. Bu cümlə budur. Görürsünüz. Mən istəyirəm ki, burada oteli təyin edeyim. Keçirdim qarşıya.
They stayed at the hotel. Bu cümleden sildiğimiz şey nedir? Otel. Oteli silirəm, kesirdim. Oteli silib qabağa kesirirsək. Buradan oteli silirək, kesirdik karşı. Sildim qabağa kesirdim oteli. Ve otelin əvəzində mən burada nə deyə bilərəm? Otel cansız bir varlıqdır da. Onun əvəzində nə deyəcəm? Which, yəni bir at the hotel deyə, otel kesib qabağa, əti qalıb burada. Əvəzində nə deyirəm? Which, sonra that, bir də müftadə xəbər var deyə boşluq deyirəm. Which at, hansındakı, that at, hansındakı, boşluq at, hansındakı mile away qaldılar keçənlər. Bir də var cümləni belə yazardıq, yazsaydıq. Belə yazıb, belə də keçirdə bilərik. They stay at the hotel deyil. Onlar oteldə qaldılar. İstəyirəm ki, biz bayaqları təkcə otelə keçirdik də qarşıya. Bu halda istəyirəm ki, at the hotel ikisini bir yerdə qabağa keçirdik. Yəni, əti orada saxlamayayım. Ətlə qarşı hamısını qabağa keçirdik. Keçirdirəm qarşıya, baxın, keçirdik qarşıya. At the hotelə keçirdim qarşıya. İndi mən burada otelimdən yerinə bir dənə slim nə yazacağım? Bir dənə which yazacağım. At which. Hansındakı onlar keçənlər qaldılar. Bir də option bunu nə ilə əvəz eləyə bilərəm? At which-i V ilə əvəz eləyə bilərəm. Cümləni də kopyalayaq. Ya da neyse kopyalayaq burada. At which-in əvəzində nə də yaza bilərəm? V yazandı. Haradakı onlar keçənləri qaldılar. Və V olanda söz onu yazmırsan. Çünki V sözünü üstəyər which-i bir yerdə əvəz eləyir. Yəni, bütün mümkün variantlar bunlardır. Ümid varım ki, aydın oldu. Nəsə, yenə qaranlıq varsa soruşa biləriz. Yaxşı, 22-yə baxalım. I remember, mən xatırlayıram. Sual verirəm, nəyi? Nə cümləsi? Tamamlıq budal cümləsi deyil. Xatırlayıram nəyi? Birinci də ZD günü nə zaman ki Elmirlə Tural doğuldu? Elmirlə Turalın doğulduğu günü xatırlayıram. Normal cümlədir. Sonra xatırlayıram when nə zaman ki Nicat would come to my party. Nicatın mənim partimə gələcəyi nə zaman gələcəyini xatırlayıram. Burada səhvliyi var. Nədir səhvliyimiz? Baxın. Would come hansı zamandır? Keçmişə nəzərən gələcək zamandır. Amma burada remember hansı zamandır? İndiki zamandır. O da remember yox, remembered olsaydı, düz olardı, keçmişə nəzərən gələcək zaman işlədə bilərdi. Yaxşı mı? Amma bu variant yanlışdır. O zaman heçsə bunu sildik. İkinci olabilir. Sonra üçüncü variant, where broke their car. Bu yanlışdır. Niyə yanlışdır? Açıq aydın görsəniz. Amma təbii ki, görə bilsəniz də. Götür bu cümləyi belə tərcümə edəyim. Onların maşını harada xarab oldu? Belə tərcümə edəyim. Hara xarab oldu onların maşını? Düzgün tərcüməsi budur. Yəni səhv deyəm. Niyə səhv deyəm? Çünki V nəyin solu idi? Zəhvliyin solu idi. V-ni mən silib qabağa keçirəndə özündən sonra nə işlənirdi? Müftadə xəbər işlənir. Müftadə xəbər işlənir. Yəni cümlə işlənir. Və V-dən sonra xəbəri nə işi var? V-dən sonra siz xəbər yazırsa, o deməkdir ki, həmin V cümlənin mübtadəsidir. Həmin V də cümlənin mübtadəsi ola bilməz. V nə vaxtdan mübtadə olar bəlkə. Elə bir şey ola bilməz. Yaxşı mı? Bu variant nədir? Getdi. Başım, V dən sonra cümlə işləməli. Sonra, eyni zamanda V də zəhvliyin sualıdır. Bunu da qabağa keçirəndə. Özündən sonra nə işlə mübtadə xəbər. Onda bu 5-ci variantda səhvdə. Voz keçib qabağa. Voz gəli burada işlənir. Voz boat olardı. 5-də 7. 4 ilə 6-cı variantlar doğrudur. 4-də deyir ki, what to do next morning? Növbəti sabah nə edəcəyimi ayrımayım. Mən xatırlayıram, what to do next morning? Növbəti sabah nə edəcəyimi xatırlayıram. Bir də, whom Elçin and Məmməd love most of all. Elçin ilə Məmmədin hamıdan çox kimi sevdiyini xatırlayıram. Bir də bu ola bilər. Devam edip 1, 4, 6. Sonra 22. Qaranlıq nesi varsa soruşun. Yoksa 23'e bakacağım. 23. Passive voice'daki doğru cümleleri de seçin. Seçeydim. Ne aktaracağım? Bir üstü yer verb'ü aktarmalıyım. Doğru mu?
Birinci də var, bir üstə verbs var. Axırda stolen var ha. Was orada stolen aiddi. Stolen nədir? Bir verb üçün. Bu ortadakı isə bizim nəyimizdir? Objektimizdir. Zamin tərəfindən çəkilmiş möhtəşəm rəsim was stolen. Oğurlandı. Was stolen nədir? Məcnun. Bir verb. Sonra növbəti. İkinci. Doğrudur mu? Doğrudur da. The confusing problem, yəni çaşdırıcı problem was solved, həll olundu. Kim tərəfindən? Elmin tərəfindən həll olundu. Burada da sıntı yoxdur. Sonra üçüncü gəldikdə is located, to be üstəyə verbi şərtini ödəyir, amma to be located məcnuf sayılmır. Deyir ki, Polat şirkəti metronun yaxınlığında yerləşir. Yerləşir. Yani burada məcnuvdə bir şey yoxdur. Yəni to be situated, to be located məcnuv sayılmır. Sonra burada to be proud of var ki, məsələn, mənim bütün tələbələrim nailiyyətləri ilə fəxr edir. Burada proud sifətdir. Qürurlu, fəxrli deməkdir. Bu verb üç deyil. Sonra 5-ci variantda gəldikdə 5-ci variantda buna dair axırıncı sınaqlarımızda da sual var idi. İşarə vəzinlə isim arasında artikl varsa, artikl varsa həmin to be gəlib bu artiklin arasında işlənir. Normalda düşünürsən ki, məlum are both-a aiddir. Are both-a aid olması üçün gərək burada z işlənməsin. O z işlənməsəydi cümlə belə olardı ki, these goods, bu mallar are both alınır by Mahmud. Mahmud tərəfindən alınır. Ləqdə. Bu mallar Mahmud tərəfindən alınır. Belə olsa düzdə. Ama burada z varsa, bu z bu işarə vəzinə ismi nədir? Ayrılır. Ayırdığı üçün. Cümləniz bu şəkildə olur. These are the goods. Bunlar mallardır. Bunlar mallardır. Hansı mallardır? Bought by Mahmud. Mahmud tərəfindən alınmış mallardır. Yoxdur. Yəni burada artıq məcnun yaranmır. Yəni burada bought sadəcə feili sifət kimi işləmir. Demək ki, 5-ci variantda səhvdir, çünki ar gəlib bu arada işlənəcək. 6-cıda da eyni şey, this is the computer olur ki, bu computer. Amma davamına baxın, cümlənin davamına baxın. Bu computerdir, hansı ki yaxşı təmir olundu, which was fixed well. Hansı ki yaxşı təmir olundu, burada məcnun var mı? Var, B verb 3 var. O zaman hansı variantlar doğru oldu? 1, 2, 1 də 6. Sonra, bitti mi? Arda kaldı, sınav 7'de. Temizli sağlık.